Dedi ki, ən ümid verən ayə Quranda hansıdır? İmam Sadiq ə.səlamdan soruşdu. Ya İmam Baqir ə.səlamdan, xatırlamıram. İmamlardan birindən soruşdu. Dedi, bu ayədir. وَلَسَوْفَ يُؤْتِيكَ رَبُّكَ فَتَّرْزَى Allah Peyğəmbərinə buyurur ki, sənə o qədər əta eləyəcəm ki, Rəbbin o qədər əta eləyəcək, ta razı olasan. Bu şəfayət ayəsidir. Yəni, qiyamət günü sən dua eləyəcəksən, bağışla, bağışla, bağışla. O vaxt ki, dedin, bəsdir, razıyam, o vaxtacan bağışlayacam hamını. Bundan ümid verən ayə yoxdur. Peyğəmbər də ki, əl çəkməyəcək ki, ən axırıncı günahkaracan dua eləyəcək. Görün, nə qədər böyüdü qəlbi ki, məhşərdə cənnət yadından çıxıb. Əzab yadından çıxıb, düşüb səhranın, məhşər səhrasını gəzir, deyir ilahir, ümməti, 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 Allah deyir, nə qədər deyəcəksən ümməti, axırıncısına qədər sən razı olanacan bağışlayacaq. Ümid verir də bu bizə.